Qadın olmasaydım əgər, qazanların, qabların, nimçələrin, kümçələrin aləmindən qaçardım. Səhəri dəniz qırağında, qayaların üstündə açardım. Ürəyim bu mətbəx aləmində yaman darıxır. Mən birazca da şairəm axı. Bəli, əsl Azərbaycan qadınıydı o. Özü demiş, həm nimçələrin, kümçələrin aləmində yaşayan evdar xanım idi, həm də şair idi. Özü də qəlbləri riqqətə gətirən misraları ilə bir çox adlı sanlı şairlərə meydan oxuyacaq qədər həqiqi şair idi. Milli poeziyamızın xanım xatını Nigar Rəfibəyli. Geri gəlmişkən Nigar xanım, Azərbaycan ictimai-siyasi həyatında müstəsna xidmətləri olmuş Rəfibəylilər sülaləsinin layiqli xələfi, xalq şairi Rəsul Rızanın ömürgün yoldaşı və xalq yazıçısı Anarın anasıydı. Şeirlərini bir daha nəzərdən keçirə-keçirə düşünürəm ki, nə yaxşı qadın kimi dünyaya gəlib, nə xoş ki, ömür yolu məhz bizim diyarımızdan keçib və qələmi ilə Azərbaycan xanımının duyğularını şeiriyyətə köçürüb. Beləliklə, günün şeirində bu dəfə Nigar Rəfibəylinin Durna şeirini təqdim edirik. Mən yuxuda durna oluram gecələr. Çırpıb qanadlarımı yerdən üzülürəm. Geniş-geniş havalarda səhv çəkən durnaların qatarında düzülürəm. Uçuruq uça bildikcə. Uçuruq diyar diyar. Uçuruq qəlbimizdə torpaqdan aldığımız ən şirin, ən incə, ən sevimli arzular. Uçuruq uça bildikcə. Bizi həsrət qalan ellərə qanad salırıq. Uca-uca dağların başında əylənib qonaq qalırıq. Torpağın ətrinə aparırıq ulduzların aləminə. Həyat səsi qatırıq göydə soyuq-soyuq işıqlanan ayın yalqızlıq qəminə. Səhər şəfəqlər oyadır məni. Sevinə-sevinə durub qalxıram ayağa, sonra bütün günü nə həvəsim olur, nə macalım. Bir də yerdən üzülüb durna olmağa.